İrəvan və ətraf mahalları tarixi torpağımızdır. Bizim olan hər şeyə sahib çıxmalıyıq. Nə qədər tarix hadisələri axtarırsansa, burada bir dənə ermənizinə rast gəlmirsən. Mədəni və maddi sübutlar haqqımızı tələb etməyə imkan verir. 1001 müsəlman ailəsi olduğu halda cəmi 58 yerli erməni ailəsi qeydə alınır. Haqlı tərəf olan, üstün tərəf olan bizik. Elin sözündə sübutlar və faktlar. Baxın, burada mülkə qədər, heyvandarlığa qədər, hamısı rəqəmlərdir. Bu faktlar orada göstərir ki, bu bizim torpaq. Görüntünü görür, İrəvan şəhərinin alınması. Saat 13.40-da, Space-də. Tarix bizim tərəfimizdədir, faktlar bizim tərəfimizdədir. Sponsorlar: Minbərəkət, Halal Neymət, Z-Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.